gəlmişsiniz, bəy? Kərbalaya deyil, Cavaskulu bəy Şadlinsko'nun yanına gəlir. Qədəminə qurban, bəy. Axırıncı aşırım, tarix, dostluq və qəhrəmanlıq dastanı. Bir zamanlar eyni səngərdə vuruşan, amma sonradan yolları ayrılan dostlar. Onların adları Abbasqulu bəy Şadlinski, Qəmlo və Kərbəlayı İsmail. Tarix onları bəzən xalq düşməni kimi göstərsə də, gerçək həyatda onlar Veydi rayonunda yaşayan Azərbaycanlıları qoruyan əsl qəhrəmanlar idilər. 1918-ci ilin Qərbi Azərbaycanında vəziyyət kritik idi. Veydi rayonunda daşnaqlar yerli Azərbaycanlılara qarşı etnik təmizləmə aparır. Müsəlman kəndlərinə hücumlar edilir, evlər yandırılır, insanlar terrorla üzləşirdi. Bu çətin dövrdə Şadlinski obasının ən məşhur nümayəndəsi Abbasqulu bəy ətrafına silahlı şəxslər yığıb kəndi müdafiə etməyə qərar verir. Ona qoşulanlar arasında həm zəngin mülkdar Kərbəlayı İsmail, həm də nüfuzlu torpaq sahibi Qəmlo vardı. Birlikdə onlar Veydi kəndinin müsəlmanlarını erməni hücumlarından qoruyur, düşmənin əzmini qırırdılar. Bizim namusumuz da qeyrətimiz də hamıya bəllidir. Qarabağlar cəmaatını tamı tanıyır. Biz kolxoz olmaq istəmirik. Kişi kimi yaşamışıq, kişi kimi də öləcəyik. Abbasqulu bəy Şadlinski 1886-cı ildə Şadlı kəndində doğulub. Orta təhsilini Qori seminariyasında alıb. Amma atası vəfat etdikdən sonra təhsilini yarımçıq saxlayaraq kəndə qayıdıb. Böyük torpaq sahələrinə və geniş təsərrüfatlara sahib olan Abbasqulu bəy həm kəndin hörmətli adamı, həm də nüfuzlu liderinə çevrilmişdi. 1918-1919-cu illərdə baş verən hadisələr zamanı silahlı dəstələr təşkil edərək xalqın müdafiəsinə qalxır. Bu dövrdə onun Qəmlo və Kərbəlayı İsmail ilə dostluğu daha da möhkəmlənir. Kərbəlayı İsmail 1870-ci ildə Veydi rayonunun Çimən kəndində anadan olub. Böyük torpaq sahələrinə sahib kənd ağası və el ağsaqqalı olan Kərbəlayı İsmail aclıq zamanı zənginlikdən keçərək taxılları yoxsullara paylayır. Sovet hakimiyyəti qurulduqdan sonra Kərbəlayı və Qəmlo yeni hökumətə soyuq münasibət göstərirlər. Filmdə onun mənfi obrazda göstərilsə də, gerçək həyatda o, xalqın müdafiəsində əvəzsiz rol oynamışdır. Evində adam gizlirsən? Hani ya? Kimi deyirsən, Qəmlo? Özü tülkülüyə vurma. İmanın arvadını deyirəm. İmanın arvadı mənim Ola evimdə deyil, çıxarırsan Qəmlo. evində görüblər gəlməz. Qəmlo isə 1886-cı ildə anadan olub və Veydi kəndinin ən cəsur insanlarından biri kimi tanınıb. Onun cəsarəti, ədalətliliyi və sadiqliyi hər kəsə nümunə olub. Gözlərinin içinə baxmağa hər kəs cəsarət edə bilməzdi. Qəmlo, Kərbəlayı İsmailin ən güvəndiyi dostu idi və birgə düşmənə qarşı mübarizə aparırdılar. Elə bilirsən bizə ürəyi yanır, onun üçün durub bura gəlib? Ay hay! Xeyr! İndi o, gördüyün Abbasqulu bəy deyil. 1918-1919-cu illərdə Azərbaycan torpaqlarında baş verən faciələr və erməni hücumları zamanı bu üç şəxs arasında sarsılmaz dostluq yaranır. Lakin Cənubi Qafqaz Rusiyanın təsiri altına düşəndə, Qərbi Azərbaycan torpaqları Rusiya təsir dairəsinə daxil olur. Abbasqulu bəy Şadlinski Sovet hakimiyyətini dəstəkləyir, silahlı dəstəsini Qırmızı Tabur adlandırır. Buna baxmayaraq, dostluq münasibətləri dəyişmir. Filmin dramatik səhnələrində göstərildiyi kimi Kərbəlayı İsmail və Qəmlo mənfi obrazda təqdim olunur. Amma gerçək həyatda onların cəsarəti, ədalətliliyi və xalqına sadiqliyi ilə tarixdə iz buraxmışdılar. Kərbəlayı İsmail və Qəmlo birgə düşmənə qarşı mübarizə aparır, Veydi kəndindən Türkiyəyə mühacirət edir. Heç kim Kərbəlaya tüfək törməmişdi Niqalaydan başqa. Bax, bu gözlərimlə görmüşəm. Kəndləri, şəhərləri xaraba qoyan top gülləsi. Müqəddəs dərgahdan ancaq 3 qızıl kərpiç salıb. Allahümmə sallallahu. Kərbəlayı İsmail 1934-cü ildə soyad qanunu çıxandan sonra öz kəndinin adını götürərək İsmail Çimən adlanır və 1948-ci ildə İğdırda vəsiyyətinə uyğun şəkildə dəfn edilir.
Oğlu da bu vəhşi düşmənçiliyin qurbanı oldu. Uşaq Kolanıdan evə qaydanda qonşu kəndin adamları doğramışlar. Meydini vermirdilər. Kərbalayın ağır, müsibətli günlərində işə qarışdım. Uzun mübahisədən, minnətdən sonra oğlanın meydini alıb verdim atasına. Qəmlo isə 1931-ci ildə Xidir Nəbi bayramı günü düşmənlər tərəfindən qətlə yetirilir. 1920-ci illərdə Sovet hakimiyyəti kollektiv təsərrüfatlara keçidi həyata keçirəndə Qərbi Azərbaycanda üsyanlar baş qaldırır. Kərbəlayı İsmayıl öz kəndində Sovet hakimiyyətini devirir və şəhərlə əlaqəni kəsir. Allaha and olsun bəy, yolu kəsiblər, bir adam o tərəfə keçə bilmir. Nə deyəsən, nə danışasan ay bəy? Abbasqulu bəy isə Sovetlərlə əməkdaşlıq edir. Lakin hadisələrin nəticəsi yanlış Qəmloya yüklənir. Həqiqətdə Abbasqulu bəy və Qəmlo yaxın dost olublar, bir-birinin evinə gəlib gediblər. Filmin sonunda Kərbəlayı İsmayıl ölmür, Qəmlo ilə birlikdə Türkiyəyə mühacirət edir. Onların ailələrinin taleyi də Azərbaycanın faciəli tarixinin bir parçasıdır. Qəmlo və ailəsi isə Qazaxıstan və digər regionlara sürgün edilmişdir. 1950-ci illərdə onlar Azərbaycana qayıdırlar. Kərbəlayı İsmayılın qızı Zehra Qərbi Azərbaycanda deportasiya zamanı Yevlaxın Qara Məmmədli kəndinə gəlir və ömrünün sonuna dək orada yaşayır. Qəmlo isə ailəsi ilə birlikdə İmişli və Tərtər bölgələrində yaşayır. Nə elib sənə şura hökuməti? Hələ soruşursan da, mən gördüyümü Allah heç kəsə göstərməsin. Oğlum Yadullanın müsibəti heç belə olmamışdı. Canımı dişimə tutub bir təhər dözürdüm. Dinç qoymadılar. Filmin müəllifi və rejissoru Fərman Kərimzadə və Kamil Rüstəmbəyov olmasına baxmayaraq, Vedi ziyalıları filmdə Qəmlo və Kərbəlayı İsmayılın mənfi obrazda göstərilməsinə narazılıqlarını bildiriblər. Buna baxmayaraq, kinoşünaslar və tarixçilər hesab edirlər ki, film bu iki tarixi şəxsiyyətin həyatını və qəhrəmanlığını yaşatmaq baxımından böyük rol oynayıb. Axırıncı Aşırım, bu yalnız bir film deyil. Bu, tarixin unudulmuş səhifələrini, dostluğu, qəhrəmanlığı və xalqın müdafiəsini ekran üzərində canlandıran bir dastandır. Niyə gəliblər? Nə deyirlər? Çıx gör nə istəyirlər? Bəlkə ayaqlarının altına bir xalça da salaq Kərbəlayı. Nə?